Və Ka'b radiyallahu anh deyir ki, və Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gələrək ona sözün doğrusunu dedi. Və ona xəbər verdi ki, onun heç bir üzrü yoxdur. Nə bədənində, nə malında. Hətta bildirdi ki, bundan əvvəl heç bir döyüşdə iki minik cəm etməmişdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, əmmə hədə fəqad sadaq. Buna gəldikdə isə deyir, bu doğru dedir. Və yəqfi ləhu fəxrən ən vəsa fəhu nəbi sallallahu aleyhi və səlləm bir sıdq. Və ona da bir fəxr olaraq kifayət edər ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onu doğruluqla vəsf elədi. Əmmə hədə fəqad sadaq. Buna gəldikdə o doğru dedi. Fəzhəb hətta yaqdiyallahu fikə məşə. Sən get Allah Teala sənin haqqında istədiyini hüküm verənə dək. Fəzhəbə rəcul müstəslimən li əmrillah əzzə və cəllə müminən billah. Və kişi də, yəni Ka'b radiyallahu anhu da Allahın əmrinə təslim olaraq, Allaha iman gətirərək getdi. Və ənnəhu mə şə Allahu kən və mə ləm yəşəlləm yəkun. Allahın istədiyi olur, Allahın istəmədiyi olmur. Fələhiqəhu qavmin bəni səlimən min qavmi və cəalü yüzəyyinunə ləhu ən yərciən iqrarihi. Bəni Səlimədən olan bir cəmaat onun yanına gələrək, qövmündən olan bir dəstə cəmaat onun yanına gələrək və ona qayıtmağını, o etirafından qayıtmağını bəziyərək, gözəlləşdirərək, Ona dedilər ki, innəkə ləm tuznibdən bən qablə hədə. Sən bundan əvvəl bir günah etməmsən. Yəni, mimmə təxəlləftə bihi ən Rasulullah s.ə.v. və yəkfikə ən təstəğfirə ləkə Rasulullah s.ə.v. Yəni, bundan əvvəl, yəni geri qalmamsan hansı bir döyüşdən. Və Peyğəmbər s.ə.v. də sənin üçün bağışlanma diləməsinə kifayətdir. Və idə stəğfirə ləkə Ar-Rasulü s.ə.v. qafar Allah ləkə. Yəni, Peyğəmbər s.ə.v. sənin üçün bağışlanma diliyərsə, Allah-u Teala səni bağışlayar. Fərci, kəzib nəfsə və qayıt və özünü təkzib et. Qul inni məzur, de ki, mən üzürlüyəm. Hətta yəstəğfirə ləkə Rasulü s.ə.v. Hətta Peyğəmbər s.ə.v. sənin üçün bağışlanma diləsin. Fi mən istəğfirə ləhum min mən cəu yətədirunə iləyik. Və ona Hər hansı bir bəhanə ilə, üzrlə gələnlər üçün istiğfar dilədiyi kimi, bağışlanma dilədiyi ki, sənə də diləsin. Fəəmmə həmmə ən yəfələ radiyallahu anhu və radiyallahu anhu bunu etməyi düşünür. Və ləkin Allah subhanu ənqadəhu və kətəbə ləhu hədil mənqəbəl azimə. Lakin Allah Teala onu bundan xilas edir və onun üçün bu böyük məqamı, dərəcəni yazır. Əlləti tutla fi kitəblə ilə yevmil qiyamə. Hansı ki, qiyamət gününə qədər Allahın kitabında bu oxunur.